Birleşmiş Ştatların Missouri ştatında avqust ayında Michael Brown adlı qara dərili gəncin öldürülməsi ilə əlaqədar başlanan məhkəmə işi yekunlaşıb. Hakimlər Brown'u öldürən polis əməkdaşı Darren Williams'a qarşı qaldırılan iddiaların əsassız olduğuna qərar veriblər. Hakimin bu qərarı Ferguson şəhərinin qara dərili sakinləri arasında narazılıqlara səbəb olub. Şəhərdə baş verən ixtişaşlar zamanı 29 nəfər saxlanılıb. Ətraflı Aytan Abdulova danışacaq. Bu kadınlar Amerika Birleşmiş Ştatlarının Missouri ştatına qeyd alınıb. Ştatın Ferguson şəhərində törədilən kütləvi yanğınlara səbəb hələ 4 ay öncə Michael Brown adlı qara dərli gəncin öldürülməsi ilə bağlı aparılan məhkəmə işinin yekunlaşmasıdır. Məhkəmə avqust ayında qara dərili oğlanı öldürən polis əməkdaşının günahsız olduğuna qərar verib. Bu qərar isə ştatın qara dərli sakinlərini ayağa qaldırıb. İxtişaşlar zamanı iki polis avtomobili, daha bir neçə nəqliyyat vasitəsi, onlarla ofis və mağazlar yandırılıb. Polis aksiya keçənlərə qarşı qaz bombalarından istifadə edib. Səhərə qədər 150-dən çox atışma qeyd alınıb, bir polis əməkdaşı olub. Baş verənlərə Ağ Evdən də münasibət gəlib. Birləşmiş Ştatlar Prezidenti Barack Obama qara dərili vətəndaşları zorakılıqlardan çəkinməyə çağırıb. Obama deyib ki, məhkəmə qərarına qarşı etirazlar mültipərdədə keçirilməlidir. Hər şeydən əvvəl qeyd eləmək istərdim ki, biz qanun əsasında formalaşmış bir millətik. Məhkəmənin hər hansı bir qərarı qəbul etməsi gözlənilən idi. Amerikalılar bu qərardan razıdır. Eyni zamanda məyus və qəzəbli reaksiyalar da başa düşüləndir. Lakin mən Michael'ın ailəsinin çağırışlarına qoşulur və etirazların sülh şəraitində olmasını istəyirəm. Yaşanmış gərginliklə əlaqədar Missouri ştatında 30 gün fövqəladə vəziyyət elan edilib.